Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Ermənistanın ex-prezidenti Robert Kaçaryan istifa vermiş müdafiə naziri David Tomyanı qeyri peşəkarlıqda ittiham edib. Publika az xəbər verir ki, bu barədə Ermənistan kimi məlumat yayıb. Tomyanın yeni müharibə, yeni ərazilər tezisi digər amillərdən başqa müharibəyə səbəb oldu. Bu, Bakı ilə Ankara arasında daha sıx hərbi əməkdaşlığa səbəb oldu, Kaçaryan bildirib. Dekabr ayında Ural Hava Yolları aviaşirkəti Rusiya vətəndaşlarını vətənlərinə çatdırmaq məqsədi ilə Bakı-Moskva marşrutu üzrə 3 charter reysi həyata keçirəcək. Oxu24.com xəbər verir ki, reyslər Rusiya vətəndaşı olan və ya Rusiyaya giriş hüququna malik, habelə koronavirusa dair testdən keçmiş və mənfi nəticə əldə etmiş sərnişinlərin daşınması üçün nəzərdə tutulub. Charter reysləri dekabrın 12-si, 19-u və 26-sı Heydər Əliyev Beynəlxalq Aeroportunun 1-ci terminalından həyata keçiriləcək. Xatırladaq ki, noyabrın 26-sından etibarən Aeroflot aviaşirkəti də Rusiya vətəndaşlarının daşınması üçün Bakı-Moskva marşrutu üzrə charter reysləri həyata keçirir. Uçuşlar həftədə 2 dəfə cümə axşamı və bazar günləri icra olunur. Paşinyanın reytingi Ermənistanda sürətlə düşüb. Bu proses davam etməkdədir. Oxu24.com xəbər verir ki, Sputnik Armeniya saytı yaydığı məlumatda qeyd edib ki, əhalinin 45%-i bugün Paşinyanın istifasını istəyir. Sayt qeyd edib ki, Paşinyanın reytingi 2020-ci ilin iyulunda 85% olduğu halda bugün bu rəqəm 38%-ə enib. Əhalinin öyük əksəriyyəti onun istifasını tələb edir. Qeyd edək ki, 44 günlük müharibədə ağır məğlubiyyətə uğrayan Ermənistan məcbur qalaraq təslim olma aktını imzalayıb. Bugündən dekabrın 7-si saat 06:00-dək bütün ölkə ərazisində ictimai nəqliyyatın fəaliyyəti dayandırılıb. Yeni Sabah az xəbər verir ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən 2020-ci il 21 noyabr saat 00-dan 28 dekabr saat 06:00-dək bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. Qərara əsasən, 5 dekabr saat 00-dan 7 dekabr saat 06:00-dək ölkə ərazisində ictimai nəqliyyat fəaliyyət göstərməyəcək. Qeyd edək ki, Bakı metropolitenində sərnişin daşımanın fəaliyyəti də 2020-ci il 28 dekabr saat 06:00-dək dayandırılıb. Yeni növ koronavirus epidemiyası səbəbindən 2020-ci ildə bir çox ölkə vətəndaşlarının qida təhlükəsizliyini təmin etmək üçün daha çox qoruyucu tədbirlərə əl atıb. Redaktor az xəbər verir ki, Rusiya kimi iri buğda istehsalçıları ixracata məhdudiyyət və ya qadağalar tətbiq ediblər. Çin, Pakistan və Səudiyyə Ərəbistan kimi ölkələr də buğda ehtiyatlarını artırırlar. Koronavirus iqtisadi və sosial həyata, iqlim dəyişikliyi və quraqlıq da dünya miqyasında kənd təsərrüfatına mənfi təsir edir. Dünya Qida Proqramının direktoru David Bizli açıqlamasında 2021-ci ildə aclıq olacağını iddia edib. COVID-19 epidemiyasının qida təhlükəsizliyi üzərində dağıdıcı təsirləri olduğuna diqqət çəkən Bizli, qida problemi ilə qarşılaşan insanların sayının artacağını deyib. Bir sıra xarici kütləvi informasiya vasitələri Ermənistandakı daxili siyasi vəziyyətə toxunublar. Yeni Sabah az xəbər verir ki, Ermənistan daxilindəki ictimai siyasi gərginlikdə Asington Post, Avropa Birliği News Independent, San Francisco Chronicle və Houston Chronicle kimi media qurumlarının diqqət mərkəzinə çevrilib. Nəşrlər Ermənistanda baş nazir Nikol Paşinyanın istifasını tələb edən etiraz aksiyalarından yazırlar. Qeyd edirlər ki, Paşinyan noyabrın 9-unda erməni tənqidçilərinin fikrincə, milli maraqlara xəyanət kimi qəbul edilən üçtərəfli bəyanat imzaladıqdan sonra etiraz dalğası meydana gəlib. Nüfuzlu nəşrlər Azərbaycana məğlubiyyətin Ermənistan və başnazir Paşinyanı çıxılmaz dalana dirədiyinə diqqət çəkiblər. Nəşrlər həmçinin qeyd edirlər ki, Ermənistan müxalifəti baxımından Paşinyan Ermənistan üçün daha əlverişli şərait yaradacağına görə məsuliyyət daşıyır. Bununla belə, hazırda Vətən Partiyasına rəhbərlik edən Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru Artur Vanitsiya müxalifəti müqaviləni ləğv etmək istəmədiyini vurğulayıb. Tamamilə uğursuzluğa düşər olan hazırki hökumət dərhal istifa verməli və siyasi qüvvələrə heç olmasa vəziyyəti yaxşılaşdırmaq üçün bir fürsət verməlidir. Paşinyanın istifası bizim ləyaqətimizi xilas etməyə kömək edəcək. Samuqda qaz partlayıb. Oxu24.com APA-ya istinadən xəbər verir ki, hadisə rayonun Sərkar kəndində qeydə alınıb. Kənd sakini, 1996-cı il təvəllüdlü Cəlal Qurbanov ağır yanı xəsarəti ilə xəstəxanaya yerləşdirilib. Yaralıya lazımi tibbi yardım göstərilib, vəziyyətinin ağır olduğu bildirilir.
Məlumata görə, Qurbanov evdə işığı yandıran zaman partlayış baş verib. Təfərrüatlar araşdırılır. Rusiya Prezidenti Vladimir Putin süni intellektin insanları bütün sahələrdə, o cümlədən dövlət başçısı kimi əvəz etməyəcəyini ümidvar olduğunu bildirib. O barədə RIA Novosti məlumat yayıb. Ümid edirəm ki, süni intellekt prezident ola bilməz. İstənilən halda ürəyi, ruhu, əzab və vicdanı olana qədər, deyə Putin bildirib. Vladimir Putinin sözlərinə görə, bu komponentlər vətəndaşların qərarların qəbulu və həyata keçirilməsində xüsusi səlahiyyət verdiyi insanlar üçün olduqca vacibdir. Koronavirusa yoluxma sürətinin azaldılması ilə bağlı bütün qərarları operativ qərargah verir. Operativ qərargah gündəlik yoluxma dinamikasını təhlil edir və mübarizənin effektiv təhlili ilə bağlı qərarlar qəbul edir, bu sözləri redaktor Azə açıqlamasında millət vəkili Azər Badamov deyib. O bildirib ki, hazırda ölkə üzrə bir neçə inzibati ərazi vahidləri yoluxmaların kəskin artdığına görə qapanır. Amma çox təəssüf ki, ölkə üzrə yoluxmaların dinamikası artmaqda davam edir. Son günlərin dinamikası onu göstərir ki, daha ciddi sərt addımların atılmasına ehtiyac var. Koronavirus infeksiyası artıq cəmiyyətin içinə geniş daxil olub və insanlar bundan əziyyət çəkir. Son vaxtlar 2 həftəlik bütöv qapanma qərarının veriləcəyi ilə bağlı müzakirələri eşidirik. Mən də düşünürəm ki, indi buna ehtiyac var. İnsanların hərəkətinə 2 həftə ərzində maksimum məhdudiyyət tətbiq olunmalıdır. Virusun küçələrdə daşınmasının qarşısı alınmalıdır. Koronavirusla bağlı insanlar onsuz da əziyyət çəkirlər. Əgər biz 2 həftəlik tam qapanmanı tətbiq edərək yoluxmaların sayını azalda bilsək, bu yaxşı nəticə olar. Koronavirusa qarşı vaksin və ya effektiv dərman tətbiq olunana qədər biz belə məhdudiyyətlərlə yaşamalıyıq və sağlamlığımız naminə rahatlığımızdan əl çəkməliyik. COVID-19 epidemiyası başlayanda dünya ilk 1 milyon yoluxmaya 3 ayda çatdı. İndi 1 milyon yoluxmaya 2 günün içində çatmaq olur. Bu vəziyyətin ciddiliyini göstərir. Son xəbər aztelegraf.com-a istinadən xəbər verir ki, bunu Türkiyənin Medipol Universiteti Tibb Fakültəsinin müəllimi Professor Rəcəb Öztürk deyib. Professor hesab edir ki, 2021-ci ilin əvvəllərində istifadəsi gözlənilən peyvəndlər pandemiyanın qarşısının alınmasına müsbət töhfə verəcək. COVID-19 pandemiyası bu şiddətlə 4-5 ay davam edəcək. Epidemiyanın 2021-ci ildə davam edəcəyi barədə fikirlər də var. Hətta 2022-ci ilin ilk aylarında da təsirini davam etdirəcəyi düşünülür. Bunu nəzərə alaraq diaqnoz, profilaktika və müalicə xidmətlərini inteqrasiya olunmuş şəkildə idarə eləməli, epidemiyaya qarşı mübarizəni məlumatlara əsaslanan qərarlarla davam etdirməliyik. Rəcəb Öztürk dekabr ayında Türkiyədə tətbiq olunacaq Çin peyvəndinə də toxunub. Təqdim ediləcək vaksinin effektivliyi sübut olunmuş, istifadəsi zamanı ciddi yan təsirlər olmayan etibarlı bir peyvənddir. Müvafiq peyvənd dövlət tərəfindən pulsuz təmin ediləcək. Öztürk Türkiyə istehsalı olan peyvənd işləri barədə ümid verici danışıb. Milli peyvəndin birinci fazada klinik tədqiqat müddəti tamamlanıb. Bu kontekstdə digər peyvəndlərin mövcudluğu yaxın və orta gələcək üçün epidemiyaya qarşı mübarizədə ümid vəd edir. Peyvəndlər tərəfindən verilən toxunulmazlığın nə qədər davam edəcəyi və vaksinin sonrakı dövrlərdə nə zaman təkrarlanacağı kimi məsələlər hələ müəyyənləşdirilməyib. Qeyd etmək lazımdır ki, peyvənd olunanlar xəstəliyi keçirmiş şəxslərin etdiyi kimi əsas qoruma tədbirlərinə davam etməlidirlər. Peyvənd vurulsa da qaydalara əməl etməli olacağı. Vaksin bizi maskadan, fiziki məsafədən qurtara bilməz. Bu, sadəcə ağır xəstə olmağımızın qarşısını alacaq. Əks təqdirdə, mikrobu yaymağımıza mani ola bilməz. Hacettepe Üniversitesi Tibb Fakültesi Uşaq Yoluxucu Xəstəlikləri Kafedrasının profesoru Mehmet Ceyhan isə Türkiyədə Çin peyvəndinin məcbur olmayacağını bildirib. Hamımız Səhiyyə Nazirliyi tərəfindən gətirilən peyvəndi bacardığımız qədər vurdurmalıyıq. Mövcud nəqliyyat və saxlama sisteminə uyğun olan yeganə peyvənd Çində istehsal olunan vaksindir. Çin peyvəndin effektivliyini dekabr ayında elan edəcək. Neçə faiz qorduğuna dair hələlik məlumat yoxdur. Peyvənd vurdurdum, maskanı çıxarmaq kimi bir fikir olmamalıdır. Bunun reallaşması üçün 100% təsirli bir peyvəndə ehtiyacımız var. Bu da hələ tapılmayıb.